Reallıqda burada biz bu yaranmış vəziyyəti iki tərəfdən baxmalıyıq. Sırf hərbi baxımından Ukrayna çox ehtiyatla yavaş-yavaş bu istiqamətdən gizlin qüvvələri yığıb və belə yığıb ki, Rusiya, ola bilməz ki, Rusiya bunu görməsin. Deməli, bu əməliyyatı hətta məlumat müharibəsində də əvvəlcədən hazırlıq gördülər. Xarkov əməliyyatı, Xarkova hücum başlayanda yadımızdadırsa, Budanovda və ümumiyyətlə o biri Ukrayna hərbi rəhbərləri bəyan edirdi ki, Ruslar növbəti zərbəni Sum vilayətinə keçirdəcək. Suma vilayəti də Ukraynanın Suma vilayəti Kursk vilayəti ilə sərhəddir. Və güya o zonanı bərkitmək üçün, onun müdafiəsini bərkitmək üçün Ukrayna başladı orada öz qoşunu yavaş-yavaş çoxaltmağa. Birinci gün təxminən hardasa 100-dən artıq Ukrayna hərbiçiləri zirehli texnika ilə vəsairə sərhədi yarıb keçəndən sonra həmin boşluğa təxminən bu gün səslənən rəqəmlərə görə 4 briqada, o cümlədə xüsusi təyinatlı Ukraynanın 4 briqadası, o cümlədə xüsusi təyinatlı və zirehli texnika ilə bir yerdə girdi və faktiki bugünkü günə söhbət gedir. Uzunluğu 35 kilometrdir, amma kvadrat kilometri götürəndə təxminən 500 kvadrat kilometrə yaxın Rusiya ərazisini işğal edib. Ukrayna ordusu Rusiya ərazisini işğal edib. Bu ilk dəfə belə bir hadisə baş verib. Əvvəllər Rus könüllü korpusu, Ukrayna tərəfindən döyüşən Rus könüllü korpusu Rus ərazisinə girib və çıxıb, bir-iki gün orada hansısa diversiya əməliyyatları keçirdib və çıxıb. Amma sırf Ukrayna qoşunu ilk dəfədir ki, Rus ərazisinə keçib. Amma maraqlısı odur ki, nə rəsmi Kiyev bunu təsdiqləyir, hansısa alayı sözlərlə, ifadələrlə bu barədə danışır, amma boyuna almır ki, orada Ukrayna qoşunları girib. Nə Ukrayna mətbuatı bundan geniş yazır. Söhbət rəsmi mətbuatdan gedir. Hal-hazırda bir neçə versiya var. Birinci Suca şəhəri tam Ukrayna nəzarəti altındadır. Suca şəhərində də bu axırıncı nöqtədir. Harda qaz nasos stansiyası dayanıb və oradan qaz Ukrayna ərazisindən Avropaya gedir. Bu hələm Sovet vaxtında tikilmiş Uringoy Pamarı Ujqırıt adında belə bir qaz borusu qurulmuşdu. Deməli, həmin nasos stansiyası indi Ukrayna nəzarəti altındadır. İkinci versiya və hələlik hərəkət onu dəstəkləyir. Ukrayna o hərbiçiləri Kursk atom stansiyası tərəfəyə irəliləyir. İrəliləmə sözsüz ki, biraz başlayıb ləng etmək, birinci günlərə nisbətən daha ləng gedir. Burada başa düşməliyik ki, kommunikasiyalarda uzanır, sursat, yanacaq, əlavə qüvvələri gətizdirmək və o cümlədə yeməkdir, yaraları çıxartmaq və s. Öz kommunikasiya uzanır deyənə irəlidə gedən hücumda olan hərbi hissələr sözsüz ki, məcbur olur sürəti biraz azaltmağa. Real müqavimət hələm göstərilmir. Bəzi hissələr Rus ordusunun hissələri çalışır və Rus qvardiyanın hissələri çalışır hansısa müqavimət göstərməyə. 300-ə yaxın əsasən çağırışçılardan ibarət olan Rus əsgərləri əsir düşüb. Bugünkü vəziyyət belədir.